Son günlər havaların yağışlı, yağmurlu keçməsi Kür çayına da öz təsirini göstərib. Xüsusilə çayın Salyan rayonu ərazisindən keçən hissəsində bu daha çox müşahidə olunur. Belə ki, son bir həftədə çayın rayon ərazisindən keçən hissəsində suyun səviyyəsi 1 metrəyə yaxın qalxıb. Kür çayının səviyyəsi sürətlə qalxdığından bir müddət bundan öncə quruda olan su nasosları artıq çayın ortasında qalıb. Bu da su nasoslarının işlədilməsində çətinliklər yaradıb. Hazırda Kür çayında saniyədə 300-350 kub metr su sərfi axır. Buna baxmayaraq çayın qalxması rayon üçün hələ ki ciddi təhlükə yaratmayıb. Yay mövsümündə quraqlıq keçməsi Kür çayında suyun çox aşağı düşməsinə səbəb olmuşdu. Lakin payız gələndən payızın yağmurlu olması o balansı bərabərləşdirdi. Suyun səviyyəsi nisbətən qalxıbdı. Bu əhali üçün təhlükə təşkil etməsə də suyun bolluğuna səbəb olub. Mütəxəssislərin fikrincə, çayın səviyyəsi bundan sonra da 1-1,5 metr qalxarsa, qurum suları üzə çıxar, nəticədə əhali təhlükə qarşısında qala bilər. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.